Ben kime ne cevap veririm? Ben kuşa bin lira, bin verim dayı. Ben Esra deme dur sen Özru Atkınar, ben Özru atacağım Esra. Benim kapı kallı bir de olacağım. Bu kallı bir de olacağım. Ne Aykan'ım, ne Aykan'ım, niye bu hedef? Gel müracaat edin. Xətai rayon ərazisində yaşayan Xalidə Quliyeva yaşadığı binadan özünü ataraq intihar etməyə cəhd edib. Polis əməkdaşları tərəfindən bu cəhdin qarşısı alınıb. Vətəndaşın sözlərinə görə o MTK-dan mənzil alıb, lakin mənzildə bir çox problemlər ortaya çıxıb. Dəfələrlə bununla bağlı MTK rəhbərliyinə müraciətlər etsə də nəticəsiz qalıb və Xalidə Quliyeva son çarəni intiharda görüb. Təfərrüatlar video reportajda. Artıq bilmirəm nə edeyim, kimə müraciət edeyim, zəng eləmişəm 102-yə. Birinci günü. Sonra 102-dən mənim göndərmə 34-cü bölməyə Fərid müəllimə. Bu günəcə Əfqan gəlib orada izahat verməyib. Xanım. Heç nə eləmirlər mənə. Mən nə edəməliyəm? Xan, bax, neçə müddətdir burdan mənzil almışsınız? Mən noyabr ayında qurban olacaq. Oktyabrda mənə deyiblər, gəlmişəm, aldı satqım eləmişəm. Xəyalə var orada. Xəyalə deyib ki, noyabr ayında burada hər şey olacaq. Amma bu günəcə heç nə olmur. Mən özüm eləmirəm. Eləmə, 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 eləmə. Müzani uzaqlaş. Sən Xanım, aç soyadınızı deyərdiniz, zəhmət olmasa. Bu neyə bax, Xalidə, bəsdini! Cənab prezident deyib sakinləri incitməyi! Amma incidirlər! Xanım, bir dənə... Mənim, hər gün, bax bu asfalt çəkilib 34-cü bölmənin Fərid müəllimin sahəsində çəkilib. Heç nə elə bilər! Heç nə eşitmirlər, xeyr mənim! Hansı şikayətiniz varsa, Fərid rəhbəri sizi qəbul edir. Elə mi? Birinci gündən məni vermişəm, heç nə elə bilər! Eşitsinlər. Xanım, bina hansı şirkətə məxsusdur? Bina hansı şirkətə məxsusdur? Bina Laura. Laura'dır. Bax, sənin R2 kimdir çıxsın ortalığa bizə bir şey eləsin. Bir... Baxın, bu binadan... bu binadan alqı satqı etdiyiniz zaman kimlə alqı satqı etmişsiniz? Alqı satqı etdiyiniz... Mən Xəyalə xanım var burada. Onu ilə alqı satqı eləmişəm. Əfqan deyəm ki, bu binalı tikəndir. Mən onu gecə vaxtı qalimbagində oturub bir xanım çıxmışam qarşısına, oturub başında deyib, sözümü deymişəm ona ki, mən adam takmıram sözümü deymək. Mənə deyib ki, get, nə istəyirsən elə, dedim özümü itaama dərəcində mən çatdırmışam. Mənim evdə körpü uşağım var, xəstə oğlum var, mən bilmirəm kimə müraciət edeyim. Bunu niyə bu dərəcəyə çatdırırlar? Hər gün bir dənə qum tökürlər, hər gün biraz eləyəcəyik, eləyəcəyik. Bu əsas probleminiz nədir, bax burada? Əsas problemim qurban olum sənə. Bak gəlirəm işdən elə olur ki, lift işləmir. Mənim uşağım gedir heytə, az qalıb ki, yıxılsın. Bu asfaltdakı 34-cü bölmənin nəzdində olaraq ona görə çəkilib. Bugünlərdə gətiriblər görüntü olaraq bunu çəkməyə. Ki siz gələndə bunlar görsünlər. Nə qədər olar bu? Qaz yoxdur. Qış gəlir. Mən kimə nə cavab verim? Mən uşə bilmirəm. Mən verim dayıdım ki, mən verəcəm Əfqan. Əfqan demə dur sən Özru Atkınar, mən özüm atacağım Əfqan. Mənim qalbı qallı bina olacaq. Bu qallı bina olacaq. Nə Aykanım, nə Aykanım, niyə bu hədə çəkdim? Gəlin müraciət edin. Niyə? Kimə müraciət edin? Mən müraciət eləmişəm. Mən müraciətimi eləmişəm. Hər kəsə müraciətimi eləmişəm. Mənə işləm yoxdur. Adamın bir ofisi olar. Hanı bu Bahçəliyev R.I. Haradadır? Haradadır? Gəlsin mənə cavab versin. Birinci gündə mən vermişəm də. Biri gəl, mən baxdım, dövmək ki, xanım sənin problemin nədir? Nədir sənin problemin? Mənə problemin yaşadırlar, yaşadırlar. Köz hara? Bizim bölməyəyib. Hansı bölməyə? Sözü bölmələr, sizə gəlbələsin, muadını gəlbələsin. Gəlirlər, xanım, aşağıda düşün, gəlirlər, aşağıya gəlirlər. Zəhmət olmasın, aşağıya gəlirlər. Aşağıya düşün, bölməyə gəlirlər. Xanım, bölməyəsin, bax, buyur. Mən bölmə Fərid müəllim, sağ olsun. Mən demişəm, vilayət Eyvazıma da təşəkkür eləyəcəm ki, 102 verən ki, mənim afardır. Amma Fərid müəllim, bugünəcə də o əfqanı tapıb izahatını ala bilmir. Aşağ
aşağı gedin, aşağı düşəcəm. Xalçın xanım, bildirirsiniz kəftən birinci günü müraciət etmişsiniz və ilkin araşdırma müddəti var 15 gün ərzində və məsələ ilə əlaqədar ərizələr soyuq sizə rəsmi cavab gəlmədi. Hər hansısa sizə bir rəsmi cavab gəlib mi? Heç nə gəlməyib. Heç nə gəlməyib. Neçə müddətdir araşdırma gedir? Neçə müddətdir müraciət etmişsiniz polis bölməsinə? Birinci günlərimə gecikəcəkəmişəm. Birinci günü 15 gün ilkin araşdırma müddəti var. Yaxşı, müraciət etdikdən sonra bu bildirdiyiniz şirkətinə hər hansısa bir səlahiyyətli şəxslə görüşdünüz mü? Heç kəs, heç kəs gəlib qapını döyülüb ki, xanım, bəlkə səninlə problemin var. Şirkətin baş ofisi burada mı yerləşir? Bəli, burdadır, burdadır. Heç kəs müraciət eləmir mənə. Gəlib mənə demirlər ki, sənin problemin nədir, qurban olsun. Mənim heç qapım yoxdur ki, mən döyüb o qapıya müraciət eləm. Rüfət bacısı oğlu dəf qalın. Ailəncə burada nə pişdi yeriklər? Gəlmişlər, deyirəm ki, hanı da mənim bu asfaltım, bu qazım hanı, bu vətəndaşım da. Gecə yarı bura gəl, bura gəl, bura gəl. Gecə yarı mən gəlirəm, baxın, bax açıldı qapılar. Baxın, bax açıldı. Burada işığı kəsimlər, burada işığı kəsimlər. Mənim şeylərim bu. Təhlükəsizliyim qorunmur. Niyə satıblar? Mən ikinciyi də almışsınız bu evi. Mən oxca burada sakindən almışam. Xanım, bir dənə çox üzr istəyirəm. Müraciətinizdə bildirmişsiniz ki, obyektin, şirkətin səlahiyyətli şəxsi bildirib ki, qadın olduğunuza görə. Bildirib ki, gedirsən qadınlığı belə yenə məndən çox nə isə prinsipini aparma cinan. Siz bildirmişsiniz ki, intihar eləyəcəm, deyib ki, ged elə yenə. Bəli, ged elə yenə istəyirsiniz. Deyirəm ki, intihar dərəcəsini çatdırmışsan ev mənisə. O hətta heç qalib bagində oturub mənə yuxardan aşağı baxır. Niyə? Mən deyir ki, yalvarmışam, gəlirsən ev alırsan. Xeyr, mənə heç kəs yalvarmayıb. Mən gəlib pulunu verib almışam. Amma mənim qafıdan içəri problemimdir. Qafıdan çölə o mənə şərait qurmur. Yoxdur bu adam. Bacısı oğlu da Rüfət də mənə deyir ki, gel. Mənim işimə qarışma, ad boy verir mənə, mən kimə müraciət edim, kimə? Bax, bu iki gündə gəliblər, niyə? Niyə məni bu həddə çatdırırlar? Şirkətin kimə məxsus olması haqqında məlumat? Şirkəti Baxşəliyev, R.I. Bilmirəm bu kimdir, bu şəxsi Bakıya yoxdur. Bunu idarə edir Əfqan, bir də bacısı oğlu Rüfət. Əfqana müraciət eləmişəm, mən sözümü bildirmişəm, deyib nə istəyirsən, deyibmişəm intihar dərəcəsini mənə çatdırmışsan, mən bilmirəm daha kimə nə deyim. Qafım yoxdur, döyüm bir sözümü deyim, deyə vətəndaş, o da buranın sakinidir. Mən axırda mənə deyir ki, özünüz təqdim eləyərdiniz. Mən? Bilal, mən də 7-ci etajdan almışam. Mən də 7-ci etajdan almışam. Bə müraciət elədiyi də MTQ sahibindən və yaxud da ki, digər səlahiyyətli şəxsindən hansı cavabı eşidirsiniz? Nə deyilə? Heç kim, heç kim. Ha, bax, qapının pəncərəni mən qoydum, 940 manat verdim, 700 manat verdim. Məsələ ilə əlaqədar digər dövlət qurumlarına müraciət... İşimi özümü çəkdirdim, 7-ci etajdan. Bax, özümü çəkdirdim. Məsələ ilə əlaqədar digər dövlət qurumlarına müraciət etmişsiniz mi? Kimə eləyəsənə qurban, kimə? De görüm, kimə? Ölkən prokurorluq sistemi var, digər qurumlar var. Kim deyə baxan var? Niyə baxmırlar? Bax, bu da həddə çatdırırlar, iki dənə polisi göndəriblər. Sağ olsunlar, yerə bizim polisimiz bizim olmaq. İctimai asayişi qoruyur, onun şey eləmir burdan. 6 ildir, 7 ildir bu bina fikirir, elə deyil. 7 ildir, 7 ildir bir dənə qaz xətti yoxdur. Amma burada mol fikirir. Heç akif məlum var, kimdir? Deyir ki, pandemiyadır, burada yanı pulumuz yoxdur. Bəs necə pulumuz yoxdur ki, mən Əfqan gecə ilə gəlir molun yanına, orada mol tikir. Mən molun yanında Əfqan məlumə başlayacağım. Binanın satış ofisi haradadır? Satış ofisi aşağıda. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.